Salam dostlar. Koronavirusa qarşı dirənişimiz davam edir. Ümid edirəm ki, hamı evdə qal heştəqinə əməl edir və vacib ehtiyac duyulmadığı halda evdən bayıra çıxmır. Mən isə bugün sizə Children of Heaven, yəni Səma Uşaqları filmi haqqında danışacağım. Qeyd edim ki, bu film İran sinemasına aiddir və filmin ssenari müəllifi və rejissoru Məcid Məcididir. Beləliklə, başlayaq. Filmin süjeti haqqında qısaca məlumat verim. Kasıb bir ailənin oğlu olan Əli adlı bir uşaq məktəbdən evə qayıdan zaman ayaqqabı ustasından bacısının ayaqqablarını götürür. Lakin Əli təsadüf nəticəsində ayaqqabları itirir. Uşaqlar da bunu valideynlərindən gizlətmək üçün kiçik bir hiləyə əl atırlar. Lakin hər şey həmişə gözlədiyimiz kimi olmur. Filmlə bağlı bəzi faktlara da toxunaq. Bu film 1997-ci ildə çəkilib. Film 1999-cu ildə İran tərəfindən 71-ci Akademiya mükafatları yarışmasına təqdim edilib. Yəni Oscar qazanmaq uğrunda yarışa qoşulub. İran sineması tarixində Səma Uşaqları xarici dildə ən yaxşı film nominasiyasında Oscar mükafatına nominant, yəni namizəd olan ilk filmdir. Film 1997-ci ildə İranda keçirilən Fəcr Film Festivalında ilin ən yaxşı filmi seçilib. Biraz da bu film və filmin rejissoru Məcid Məcidi haqqında fikirlərimi bölüşmək istərdim. Nə qədər qəribə səslənsə də, mənə görə Səma Uşaqları filmi kinematografiyanın zirvəsində dayanan filmlərdən biridir. Siz bu mövzuda mənimlə razı olmaya bilərsiniz və bu narazılıqda da tamamilə haqlı olarsınız. Çünki sinema bütün başqa incəsənət növləri kimi zövqlə əlaqəli bir mövzudur. Bəli, sinemanın Fellini, Tarkovski, Kubrick, İnyaritu, Scorsese və s. çoxlu nəhəngləri və bu nəhənglərin də çoxlu möhtəşəm filmləri var. Sadəcə mənim üçün filmdə ən vacib olan məsələlərdən biri və birincisi onun energetik tərkibidir. Əgər siz filmi izləyən zaman o sizin ruhunuza toxuna bilirsə, sizi sözün yaxşı mənasında özünüzdən çıxarıb, öz qayğı və problemlərinizdən ayıra və ən əsası düşünməyə vadar edirsə, bu əla bir filmdir. Amma bayaq dediyim kimi, energetika çox önəmlidir və Səma Uşaqları filmi bu anlamda mənim üçün ən güclü filmlərdən biridir. Düşünürəm ki, bu kontekstdə Səma Uşaqları filmi ilə müqayisə oluna biləcək bir film varsa, o da yenidən İran kinosuna aid rejissor Əsgər Fərhadinin Separation filmidir. Biraz da bugün haqqında danışdığım filmin rejissoru Məcid Məcidi haqqında faydalı ola biləcək məlumatları sizinlə bölüşüm. Ehtimal ki, əksəriyyətiniz 1976-cı ildə yayıma çıxmış və rejissor Mustafa Akkadın The Message filmini izləmişsiniz. Bu film İslam peyğəmbərinin həyatı haqqında çəkilmiş ilk bədii filmdir. Məcid Məcidi isə təqribən 40 il sonra, yəni 2015-ci ildə Peyğəmbər haqqında çəkilən ikinci bədii filmin rejissorudur. Qeyd edim ki, 2018-ci ildə Məcid Məcidi Bakıya gəlmişdi və Nizami Kino Mərkəzində Peyğəmbər haqqında çəkdiyi filmin nümayişi keçirilmişdi. Bonus olaraq əlavə edim ki, elə həmin günlərdə Məcidinin film fondunda jurnalistlər və kinosevərlərlə görüşü baş tutmuşdu. Mən də həmin görüşdə iştirak edib, rejissorun çıxışının böyük bir hissəsini çəkə bilmişdim. Məcidinin film fondundakı çıxışı və ona verilən sualların cavabları kiməsə maraqlıdırsa, həmin videoların linklərini bu videonu YouTube-da izləyən şəxslər üçün aşağıda paylaşacağım. Bu qədər dostlar. Ümid edirəm ki, video sizin üçün faydalı oldu. Ən əsası isə unutmayın, koronavirusun yayılmaması üçün evdə oturmağımız çox vacibdir. Hələlik, möhkəm olun.